İnsan altyapısında bir həqiqət var ki, onu heç türə gizlətmək olmazdı. Amma serialın tutma səbəblərinin detallarını mən bilirəm. Heç kim mən orada mənfi obrazda görməmişdi. Birdən-birə mənfi obrazda gördülər. Qadına şiddət ideyasında görməmişdi. Qadına şiddət gördülər. Ama aslında kovandan nifret elədim sənə. Mən özüm də özümə sonra baxanda deyirəm belə insan olar. 20 il mənimlə setdə çalışan insanlar var, xanımlar var. Bəzi səhnələr olub bitdikdən sonra çay istirdim, mənə dedilər ki, özünüzüz də. Aha. Onda mən bilirdim ki, insanlar inanacaqdır. Yəni şəhərə çıxanda svetoforda bir xanım mənə deyir, "Şüşəni yendir." Mən də elə bilərəm nəsə xoş söz deyəcək. Tam əksini deyir. Sözün açığı, mən bunlara hazır deyildim, bu qədər təpki verəcək, amma bu işin uğurlu olduğundan irəli gəlir. Bir də orada bir mesaj var, yəni baş rolun, Cəlalın başına nə gəlirsə, o qadının Allah sənə lənət eləsin sözündən sonra gəlir. Psixologiyada bir şey var da, nəyi görmək istəyirsənsə, baxdığın şeydə onu görəcəksən. Qüsur axtarırsansə, qüsuru görəcəksən. Yaxşı bir şey axtarırsansa, yaxşı bir şey görəcəksən. Düşünürəm ki, o talihdə olan insanlar çoxdur. Orada başqa bir mesaj da var. Övladlarınız arasında fərq qoymayın. Gələcəkdə travması ola bilər. Heç kim anadan doğularkən qatil doğulmur. Heç kim anadan doğularkən şair doğulmur. Cəmiyyət insanların oyla olan rəftarı onu o həddə gətirib çıxadır. Məsələn, deyil, hamı deyir, niyə belə eləyirsən, niyə belə eləyirsən? O sualı əslində başqa cür versək, bəlkə də onun cavabını taparıq. Niyə belə olmuşsan? Onun bir tarixçəsini araşdırıb taparıq. Amma həmişə biz istədiyimiz kimi həyat öz notlarının üzərində durmur.